Eyvanım. Üç dəfə də yastığıma xəncər sancırsan. Bir yolluq öldür məni qutar. İstədin. Bacarmadın. Nə bəla oldun sən? Hardan durub üstümüzə gəldin? Yoxsa elə bilirsən böyük bir şəxsin arvadı olmaq böyük bir saadətdir qadın üçün. Mən Xudavəndə könül verəndə o atsız sansız bir kimsəsizdi. O günün nə də yadındadır. Bəlkə bir gün gələcək, o üz çevirəcək məndən. Amma Pərvin onu heç vaxt unutmayacaq. Nəyim vardısa, mən ona qurban verdim, mən. Mən onu böyük babək elədim, mən. Quyu dibində idi. Mən onu çəkib dağ başına çıxartdım, mən. Əvəzində isə sən, son mükafatım unudulmaq oldu. Əzəldən qadının qisməti budur. Toxta, zaman səni də qarət edəcək. Mən də xoşbaxtıdım. Bir dəm nəfəs aldım qutardı. Mənim üçünsə, nə qədər ki, Xudavənd nəfəs alır, həyat var, onun ölümü mənim ölümümdür. Sən gəlib hazırına qondun. Sən caduya salmısan onu. Çıx, get, yox ol buradan. Yox olum? Sənin ayağın bizə düşmədi. Sən mənim evimə bədbəxtlik gətirdin. Bunca ayrılıqdan sonra yenə ondan ayrı düşmək? Sən bura gələndən tali Babəkdən üz döndərdi. Odur, bax, avşının ordusu qapımıza dirənib. Amma sən gəlməmişsən, o qələbədən qələbəyə doğru gedirdi. Axı siz məndən nə istəyirsiniz? Tək mən yox. Bütün xalq, hamı bu haqda danışır. Hamı deyir ki, sən bura gələndən Tanrı Babəkdən üz çevirdi. Mənə heç nə lazım deyil. Tanrı bilir ki, dünyada ondan başqa heç kimim yoxdur. Bayaq özün dedin ki, qadının əzəldən qisməti budur. Sevirik, amma öz sevgimizi ürəyimizdə dəfn edirik. İndi bax, növbə səninkidir. Sevdiyin üçün də öz ürəyini qurban verməlisən. Axı, bu ki ölümdür. Ölüm? Ona da hazıram. Ayaqlarına düşüb yalvarıram. Əl çək ondan. Çıx, get. Ayrılıq qisməti qəbul et ki, o qalib gəlsin, yoxsa bəz qalası yanıb külə dönəcək. Ayrılıq kiçik ölümdür. Böyük Babək uğrunda bu fədakarlıq əsirgəmə ondan. Necə ki, mən heç bir şey əsirgəməmişəm. Yalvarıram sənə. Kəş məndə olanda ulduzum bataydı. Əgər ondan ayrılsam... Babəkin nəslini... Bətnindəki o körpəni xilas edərsən.